Və telefon xəttində deputatımız var, milletvekili Vüqar İskəndərov var. Onun da cəbhə ilə bağlı son məlumatları bölüşüb müzakirə etmək istəyirəm. Salam, sabahınız xeyir olsun. Salam. Deyin görək, Qarabağdakı Böyük Vətən müharibəsinin bundan sonraki gedişatını necə ümumiyyətlə proqnozlaşdırırsınız? Ən əvvəla onu qeyd edim ki, bizim bu haqq savaşımız əcsüzün xarakteri daşıyır. Ali Başkomandan bu əmri verir və şanlı ordumuz bu gözəl misiyanı uğurla davam etdirir. Mən belə fikirləşirəm ki, bunun sonu mütləq bizim dəyərimizə başa çatacaq və üç rəngli əzəmətli bayrağımız Xankəndidə, Şuşada və digər şəhər və rayonlarımızda sancılacaq. Amin. Geriyə yol yoxdur. Artıq xalqımız illərdir qələbəyə susayıb. Ali Baş Komandanın qətiyyəti, ordumuzun cəsarəti, şücaəti, xalqımızın onların yanında arxasında olmaq prinsipləri öz qüvvəsindədir. Ona görə də bizi böyük qələbələr qarşıda gözləyir. Vüqar müəllim, bu vaxta qədər Azərbaycan beynəlxalq cəmiyyətə, beynəlxalq ictimaiyyətə səslənirdi ki, sülh olsun, sülh olsun. Baş verən hadisələrdən sonra elə beynəlxalq dairələr sülh çağırışı edirlər. Ümumiyyətlə, necə düşünürsünüz? Bölgədə sülh hansı halda mümkün ola bilər bundan sonra? Biz illər boyu sülh çağırışlarını etmişik. BMT-nin qətnamələrini, böyük siyasi təşkilatların qərarlarına hörmət yanaşmışıq. Minsk qrupunun həmsədirlərinin ölkəmizə turist səfərlərinin mütəmadi gəlişlərinin şahidiyik və indiyə qədər gözləmişik ki, haqq ədalət öz yerini tapacaq və biz öz haqqımız olan torpaqlarımıza qoşacağıq. Çox təəssüf ki, bunu görmədik və cənab prezident dəfələrlə görüşlərində həm Minsk qrupuna, həm BMT-nin iclaslarında, digər təşkilatların böyük konferanslarında söylüyordu ki, səbrin bir həddi var. Artıq xalqımız bu ədaləti qərarı gözləyir. Ona görə də biz bu qərarı görmədik, artıq o məqam idi ki, biz güc yolu ilə torpaqlarımıza sahib olaq. Və bunu yenə də Ermənistan başladı və bugün öz cavabını almaqdadır və hər gün, hər saat yeni-yeni qələbələrlə sevinirik və yenə söyləyirəm, inanıram ki, bu qələbələrin sonunda bir torpaqlarına sahib olacağıq. Bu münaqişədə bizə imkan verdi ki, biz öz dostlarımızı da tanıyaq, düşmənlərimizi də görək, hansı ölkələr düşmən mövqədə idi. Ümumiyyətlə, bundan sonra həmin ölkələrlə əməkdaşlığımız necə davam edəcək? Yenidən baxılacaqmı onlarla münasibətə? Əlbəttə ki, Azərbaycan uzun illər uğurlu xarici siyasəti sahəsində çoxlu dostlar qazanıb. Biz bugün qoşulmama təşkilatının sədriyik. Biz bugün böyük təşkilatlarda rəhbər vəzifələrdə olmuşuq ölkə başçı səviyyəsində və bu proses davam etdirilir. Və bunun sayəsində böyük, uğurlu dost ölkələr qazanmışıq. İndi digər başqa bir məqamdır. Sülh dövründə dost demək, yanında olmaq çox asandır. İndi əsl məqamdır ki, biz dostumuza düşməyimizi tanıyaq. Bu məqamda, bu çətin günlərdə cənab bizə də bunu söylədi ki, artıq dövlətlər qərar verməlidir. Onlar xeyrin yanındadır, şərin yanındadırlar. Artıq onlar öz qərarlarını, mövqələrini dəqiq bildirməlidirlər. Və əlbəttə ki, biz artıq öz dostlarımızı tanıyırıq. Ən azı bir çox böyük dövlətlərdən neytral olmağı arzuluyuruq və bu məsələlər bitəndən sonra Azərbaycanın ədalətli qələbəsi baş verəndən sonra bizim xarici siyasətimizdə yeni baxışlarımız mütləq olacaq. Çünki artıq biz dostlarımızı və düşmənlərimizi dəqiq tanıyacaqlar. Çox sağ olun, təşəkkür edirik. Dedim ki, hal-hazırda telefon bağlantısında Vüqar İskəndərov, millət vəkili.